məlumdur. Kimdir ki? Məşhur rəssam Toğrul Nərmanbəyov. Bugün cəmiyyətdə həm peşəsi ilə, həm duruşu ilə örnək olan bir insan haqqında danışacağıq. Bu, Azərbaycanın dünya çapında rəssamı, xalq rəssamı Toğrul Nərmanbəyovdur. Toğrul Nərmanbəyov 1930-cu ildə Bakı şəhərində anadan olmuşdur. Toğrul Fərmanoğlu Nərmanbəyov 1964-cü ildə Azərbaycan Respublikasının əməkdar rəssamı. Bundan qısa bir müddət sonra isə, yəni 1967-ci ildə Azərbaycan Respublikasının xalq rəssamı adına layiq görülmüşdür. Toğrul Nərmanbəyov görkəmli rəssam olaraq bir sıra filmlərdə də öz əməyi olmuşdur. Həmin filmlərdə misal olaraq 1966-cı ildə İştirak, 1967-ci ildə Qobustan, 1974-cü ildə Rəhbər və Əllər və 1975-ci ildə Dədə Qorqud və başqa filmlərdə misal göstərmək olur. İçəri şəhərin bu xudmani heyətindən başlanan pilləkən Azərbaycanını türkü qaldırır, ucaldır, lap yuxarı aparır, ta Eyfel qülləsinə qədər. Dünyanın bütün rənglərinin paytaxtından, Parisdən, Eyfel ucalığından bizim doğma səmamıza doğru bir göy qurşağı uzanır ki, onun hanası başında Toğrul durur. O, əlvanlıq qrasmeistridir. Gedişlərindən dünya rənglərinin bağrı göy çaynarı kimi çatlayır. Toğrul Nərmanbəyov bir rəng uşağı, bir rəng böyüyü və bir rəng qocasıdır. Yer kürəsi bizim, sənin, mənim, Azərbaycanımızın narına baxıb, rəng alıb rəng verməkdədir. Qoy qızarıb utansın. Millətimizin artıq metra çevrilmiş dəyərdaşı Toğrul Nərmanbəyov.